Torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhidlik zirvəsində yüksələn vətən övladlarının xatirəsinə etiram məqsədi ilə anım mərasimləri keçirilib. Tədbirlərdə Müdafiə Nazirliyinin və ictimaiyyətin nümayəndələri, şəhidlərin ailə üzvləri, dostları, eləcə də döyüş yoldaşları iştirak ediblər. Anım mərasimlərində əvvəlcə ümummilli lider Heydər Əliyevin və torpaqlarımızın ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəman övladların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra şəhidlərin şərəfli ömür və döyüş yolundan bəhs edən video çarxlar təqdim olunub. Şəhidlərin ailə üzvləri və yaxınları göstərilən diqqət və qayğıya, eləcə də şəhidlərimizin xatirəsinin uca tutulduğuna görə Prezident İlham Əliyevə və Müdafiə Nazirliyinin rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Keçirilən mərasimlərdə şəhidlərimizə həsr olunan şeirlər, Həzə Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin salistləri tərəfindən vətənpərvərliyi tərənnüm edən musiqilər səsləndirilib.